doktorla söhbətimizi davam etdirir. Levan Ramişvili, Emedisi klinikasında baş və boyun cərrahı, onkoloq, eyni zamanda tibb elmləri, doktor, professor kimi fəaliyyət göstərir. Eyni zamanda klinikanın baş direktoru Koba Burnadze studiyamızda qonaqdır. Doktor, qalxını mənzər vəzdə problem ən kiçik vaxtında belə üzrə çıxarıldı. Deyək ki, o... Azərbaycanca. Не понимаешь? Азербайджан, не сиди земля. Диаки, о, я бедхаселиди, я хошхаселиди. Муалиджа процессинен даншах. Бу проблеми яшен инсандар. Хансынын муалиджастен чапарылар, хансына неже янашылар. Метастаз вермесинен ве вермемесинен асла оларак. Так все проводится. Щитовидная железа очень важную топографическую роль играет на шее. Да? Я хочу вам показать, что оно находится сзади, у него находится трахея, да, вот такая. Самое главное, что около трахеи проходит возврат нерв. В трахея янында экс гайдан синер, бэлэ. Который входит вот тут гортань, и он иннервирует, но внутри находится вот тут голосовые связки. Да, орда да сэс телләре мөвджудду. При котором мы говорим. Хасынынки вазисе биз данышырыз. Шутку. Вот это тот нерв, на котором женщины играют. Bu o istədi ki, hansısa ki, qadınlar, yəni, hər kəsin siniri ilə oynayır, sadəcə bu zarafatdır. Nöta qşutq. Da. Что касается сейчас хирургическом лечении. При нераспространенных опухолях, так, когда вот этот опухоль только в щитовидной железе, стоит вопрос об удалении всей щитовидной железы. Как-то вы можете мне сказать, что 25 сантиметров кубов, да, всего лишь его убрать очень, очень легко. Но не так уж легко его убирать. Да, орда потому что... Бир кескинләшмә вә яхта ки проблемлар, ciddi проблемлар яланарса, бу заман анчак өлемездә бир чаре бар ки, оны без инсан организмнән кенарлаштырак. Вә бурда бир суал да ярына билер ки, яна о 20-25 сантиметр өлчүдә олан бир... 20-25 миллиметр. Миллиметр. Ölçüdə olan bir orqanı sadə bir şəkildə onu oradan götürmək olar. Amma əslində qaldıqda bu çox çətin prosesdir. Çünki ora çox qəliz bir yerdir əslində. Тут важную роль играет вот этот возвратный нерв, который мы должны пациенту сохранить. Вы, наверное, знаете, да, больные говорят, доктор, вы меня операцию сделаете, я голос не потеряю, да? Я им говорю, нет. Конечно, вы не потеряете голос. Да, burada ən önəmli duran belə nüanslardan biri odur ki, orada səs telləri və qaydan sinir mövcuddur ki, onlara toxunmadan, pasiyentə zədələmədən, pasiyentdən həmin o hissə belə deyək, qalxana bənzər vəz götürülməlidir. Eyni zamanda mən bildiyimə görə orada qalxana bənzər vəzinin yanında 4 dənə qalxana bənzər ətraf vəzlər də var. Kako yazna qoy, tam около щитовидной железы, так же имеется 4. Мы дойдём и до этого тоже. Давайте сперва закончим на нервы. Да? Так, во время операции мы должны обязательно визуализировать нерв, обе, с одной и с другой стороны, и так достать всю щитовидную железу. Так, что нам помогает его визуализировать? У нас есть специальный аппарат, который называется нейромониторинг, который мне дает во время операции всю информацию о проводимости вот этого нерва. Ага. А осы нерв. Демәле клиникада, яни әмәлият заманы, орда хусуси бир аппарат бар ки, о имкан ярадыр ки, әмәлият заманы онлар һәмен о синергә белә дие ки назарат эләсен. Яни görsünlər, onu kəsməsinlər, onu zədələnməsinlər. Когда я подхожу к нему близко, аппарат мне даёт об этом информацию. Və ona yaxın hissəyə yaxınlaşdıqda əməliyyat zamanı və o səs çıxarmağa başlayır. Və bu zaman əməliyyat eləmək çox rahat şəkildə alınır. Stomatologlarda elə bir alət var da, dişi yonanda gedib çatanda dididididid belə bir səs çıxardır. Stomatolog тоже есть такая вещь, например, если они зубы делают какие-то процессы, если она доходит, скажем, до нерва, и дает им обратно. Да, можно и сравнить. Но вот этот аппарат гораздо комфортно дает врачу,
и дает еще одну гарантию для пациента, чтобы не повредить вот эти нервы. Bu aparatın köməklə həm həkimə rahat olur, həm də ki, pasiyentin sağlamlığı üçün belə deyək ki, önəm daşır ki, əməliyyat zamanı onunla heç bir problem baş verməsin. Aydın, biz sizi çox ayaqsız saxladıq, bir zəyin var. Ona eşidək, alo. Cavablandıraq. Əyləşin, zəhmət olmasa. Alo. Əyləşin. Salam, hər vaxtınız xeyir olsun. Salam, xanım. Mənim bir sualım var idi həkimə. Buyurun. Deməli, mənim qızım 20 yaşında Hashimoto xəstəliyi adlanır bir xəstəliyi var. Bəli, bəli. Yəni 20 yaşında yaşar olunub. Mənim bir sualım Hashimoto var. Bu irsi xəstəliyidir, ya sonradan əmələ gəlib? Aha. Bir də ki, bu daimi içməlidir, yoxsa bunun müalicəsi tam var? Соломс Вармен. Если у вас есть какие-то вопросы, вы можете ее задать. Сколько лет больной? 7 лет. Да. И заболевание Хашимото? Да. 7 лет заболевание Хашимото, это очень редкое заболевание, но нужно к эндокринологу лечиться. Наверное, вы ответите. Заболевание Хашимото – это аутоиммунное заболевание, который диагностируется гормональным исследованием, и есть ультрасонография, которая, наверное, она все сделала. Мне интересно, но так сейчас дистанционно это очень трудно диагностировалось, но тот, кто ему такой диагноз поставил, я сейчас не могу подтвердить, потому что не знаю пациента, не знаю его анализы, и я затрудняюсь сейчас. Я хочу что задать больному. Какое-нибудь лекарство больной берет? Ансиса дарман габл эльир. Эльир. Ханым хэта адында да чекти, біз он эфирде дейбе сироп. Сироп. Она принимает какой-то сироп, просто мы не можем назвать название лекарства данного сироп. Препарата. Сироп. Yo, adı belə deyil. Adı belə deyil. Ni imi, ta onu ana primayətə də vidya siropu. Vidya siropu. Biz də siropu. Telefon xəttindədirmi? Heta ni dərmandan. Adı ehtiyac yoxdur. Əvvəlcə hormonal müayinə. Ya dəbavlü to, što u nego esli tireotropni hormon, u nego esli visoki. Или ну, вот какой у нее цифра, я не знаю. Ага. Ну, я еще смогу вот, сказать что-нибудь. Ага. Может, спросим? ТСХ гормон. Тиреотропный гормон. Тиреотропный гормон. Deməli, yəni burdan distansion, yəni məsafədən bunu bildirmək çox gələc məsələdir. Əvvəlcə biz bilməliydik ki, ona hansı həkim diaqnozu qoyur və nəyə əsasən ona diaqnozu qoyur. Ölçüsü nə qədərdir onun və orada hormonal analizlər verməlidir. Daha sonra və digər prosedurlar olmalıdır ki, daha sonra həkimlər tam olaraq dəqiqliklə ona icazə versinlər. Məsələn, 7 yaşda bir uşaqda Hashimoto problemi olmur? Olmur, adətən olmur. Çox qəribə və ona görə həkimlər maraqlanır ki, hansı həkim və kim ona sırf olaraq bu diaqnozu qoyub. Və maraqlıdır ki, xanım deyir, buna belə deyir, uşağa həmin bu diaqnoz qoyulub və içdiyi sirop daima olmalıdırmı? Belə heç vaxt sağalmayacaqmı Hashimoto xəstəliyi? А она должна продолжать делать свои лечения вот своей дочери. Ну, такой болезнь надо поддерживать терапевтические дозы или надо эутироидное состояние надо. Daim təmizləmək lazımdır və güdmək lazımdır ki, hər hansısa digər fəsadlar olmasın. Əsli, o niyə takoy balizmi? Əgər onda o xəstəlik varsa. Bu da diferensirovaq. Aha. 7 lət, autoimmunul tiroidit. Немножко редко, и это очень, очень, очень спорно. А, бучок надр, мюбайсэлли бир мэсэлэдэ. Пускай приходит к нам, мы обследуем. Ань яхшсы медици клиникасына гэлип майна олсун ки, она там оларак орда бахсынлар, вэ там оларак дюзгин диагноз гөрсүнлар. Ливан доктору, мэн истерим бир шей сорчум. Ханса алда əməliyyata yetmək vacibdir, mütləqdir. Yeganə çıxış yolu əməliyyatdır, onun götürülməsidir. Hansı halda zəhmət olmasa bunu bildirək. Çünki bu problemi yaşayan insanlar var, uşaq axtına yetməkdən qorxurlar. Adım öz orqanından imtina edilməkdən qorxur. Deyir ki, o əgər onun bir balaca funksiyasının çatışmazlığında bu problemləri yaradarsa, onu oradan dibindən kəsib götürəndən sonra mən neyəyəcəm? Ömrü o dərmanı möhtəc olacam, neyəyəcəm? Yəni o, hansı halda əməliyyata ehtiyac var, onu bildirək. Если стоит у хирургического лечения, есть свои показания. Свои показания есть при опухолевых заболеваниях, при раке.
а есть при доброкачественных заболеваниях, да, ну, типа как аденома щитовидной железы, или узловой зоб, или многоузловой зоб. Вот эти показания очень-очень-очень строгие, и они, доктор и хирург, по этим гайдлайнам дает рекомендацию оперировать или нет. Ага. Əvvəlcə belə deyək, aşkar olan hər hansı bir fəsad, qalxana bənzər vəzdə əvvəlcə gəlir, klinikada yoxlanılır və daha sonra, yəni həmin o belə deyək, problemin xüsusiyyətinə görə artıq həkim baxır və əməliyyat və yaxud da ki, müalicənin olduğunu özü təyin edir. Yəni ki, birbaşa olaraq hamıya şamil etmək olmaz ki, sizdə bu problem varsa, siz mütləq şəkildə əməliyyat olmalısınız. Ну, конечно, есть иногда коллоидные вот такие образования, ну, типа у них размеры маленькие, которые хирургическое лечение при этом просто не принимается. Да. Ну, строго нужно дифференцировать, когда нужно оперировать и когда нет. Bəzən isə, yəni fəsadların ölçüsü o qədər, yəni şişlərin ölçüsü o qədər kiçik olur ki, və orada cərrahi müdaxilə etməyə ehtiyac olmur. Sadəcə müəyyən bir dövrü gözləmək lazımdır ki, həmin o yer nahiyə hazır olsun və o zaman əməliyyat eləsinlər onu. Müəyyən bir ölçü gəlməyini gözləmək lazım olur bəzən. Aydındır. Bu arada interaktivimizin belə bir sualı var idi ki, antibiotiklərdən çox istifadə xərçəng riskini yaradarmı sizcə? 42% insan bəli deyə düşünür bu sualımızla bağlı, 26% insan isə xeyir deyə düşünür. İstənilən halda antibiotiklərdən bilər-bilməz istifadə etmək olmaz. Bəlkə də ola bilər sizin istifadə elədiyiniz o preparatlar antibiotikdir, sizin xəbəriniz yoxdur. Yəni, doktorların məlumatı olmadan, yəni doktorların bir göstərişi olmadan preparat qəbul etməyək. Və bir tamaşaçımız doktorlar müraciət etmək istəyir onların klinikasına, ancaq öncədən bilmək istəyir, maye tərkibli zob problemindən əziyyət çəkirəm deyir, yəni tamaşaçımız belə deyir, cərrahi müdaxilə etmək olarmı deyir. Maye tərkibli, tərkib maye olan şişlər. Bunlar necə, əməliyyatsız aradan qaldırılır mı? Токсический зуб. Йо-йо-йо. И че суйла долу, он шишля. А, внутри этот опухоль имеется. Циста, да? Циста, да. Коллоидный зуб. Она вот хочет обратиться вот в вашу клинику. Это возможно? Возможно. Мүмкіндір. Мүмкіндір. Ардан қалдырмасы неже апарылыр? Как? Изгерсен? Это тоже для этого нужна операция? Нет. Что-то вроде другое. Это зависит о распространении вот этого кистозного образования. Сейчас вы не должны понять, что это щитовидная железа находится в другом, а это киста над ним. Нет, эта киста находится внутри щитовидной железы и образовалась вот так. И сейчас, что касается об объеме операции. Мы уберем ту долю, которая поражена вот этой кистой, да? Если другая доля абсолютно нормальная, то мы сохраним его. И у больного будет свой гормон, да, чтобы поддержать свой организм. Вы мне дали... Görüyünüzü, ya batı pradolu. Aha, deməli, xanım, müraciət edən xanımın probleminə gəldikdə, yəni ki, əməliyyat olunacaq sadəcə olaraq, birinci növbədə təqin eləmək lazımdır ki, qalxana bənzər vəzinin hansı hissəsində həmin o problem var və daha sonra ehtiyac olarsa, deyək ki, misal üçün bir tərəfindədirsə ancaq problem, yəni ki, o hissə əməliyyat vasitəsilə götürüləcək. Yəni ki, yenə də bunun üçün diagnostika lazımdır və diagnostikasız həkim heç bir şey deyə bilməz, müayinə lazımdır bunun üçün birinci növbədə. Вы задали мне вопрос пару минут назад об удалении всей железы, да. И говорили, что как я буду жить. Да. Не проблема. Больной переходит на лекарственное лечение. Мы им дадим гормон снаружи. Да? У него нету, да, щитовидной железы. Да. А гормон нужно вырабатывать откуда-то. Ну, нужно принимать снаружи. Да, больной оказывается гормонозависимый, да, по утрам, когда проснется, придется ему или ей выпить лекарство. Но если больной подойдет год-два раза к эндокринологу и проведет чекинг, сделает осмотр на ТСХ, тиреотропный гормон, и если этот гормон будет всегда в норме, то больному тогда ничего не грозит.
Deməli, bəzilərdə isə fikirləşir ki, qalxana bənzər vəzi, yəni əməliyyat vasitəsi tam götürdükdən sonra mən necə yaşayacağam? Yəni ki, belə deyək, bir müddət həkimlər ona hormonal dərmanlar təyin edir ki, bədən həmən o, belə deyək, itirildiyi bu qalxana bənzər vəzin belə deyək, funksiyasını bərpa eləsin. Və daha sonra bir müddət sonra müayinələr aparılır və baxılır ki, insan bədəni artıq öz-özündən həmin hormonları ifraz edir, yoxsa yox, əgər ifraz etmirsə, yəni hər hansı bir müalicələr olunur. Əgər ehtiyac yoxdursa, üzr istəyirəm, qalxana bənzər vəzinin götürüləndən sonra onun hormonlarını orqanizm digər belə deyək, vəziləri falan özlərindən mi götürür? Onlar mı ifraz edir? Orqanizm может дальнейшем, то есть балансировать, да, вот те гормоны, которые были удалены при ищении. Это мы балансируем сами, да, с помощью эндокринолога. Эндокринолога мюраджет или эндокринолога артык хэр шеи, бэди, тэмзини, бэ она истигамет гёсит. Иногда пациент говорит мне, что доктор, я сделаю операцию и потом буду полнеть. Да, я говорю, и вы будете полнеть, если вы не будете принимать лекарства. То есть потолстеет. Да, потолстеет он обязательно. Если обратиться к эндокринологу хоть два раза в год, Bəzən isə qalxana bənzər vəzi götürüldükdən sonra həkimlər bildirirlər ki, siz kökələcəksiniz və bu kökəlmənin qarşısını almaq üçün təbii ki, endokrinoloqa müraciət etmək lazımdır ki, ən azı, belə deyək də, ildə bir iki dəfə ki, o onu müayinə eləsin və kökəlmənin qarşısını alsın. Aydındır. İndi maraqlı bir şey də var. Qalxana bənzər vəzinin total formada ya da yarımçıq formada götürülməsindən asılı olaraq, olmayaraq, insanın, kişilərin ya da qadınların sonsuzluq, uşaq dünyaya gətirilmə prosesinə təsiri olurmu, olurmu? Koba doktor, zəhmət olmasa cavab versin. Koba doktor, zəhmət olmasa. Zəhmət olmasa cavablandırsın bizə. Бесплодие под щитовидной причиной. Рекламлардан sonra cavablandıraq. Reklama çıxaq. Reklamdan sonra sualınıza cavab verəcəksiniz. Qısa bir reklam fasiləsi edirik. Qısa. It's a new dawn, it's a new day, and I'm feeling good. Yeni Palmolive yağların cazibəsi ilə dərinizə parlaqlıq bəxş edin. And I'm feeling good. Yeni Palmolive yağların cazibəsi. Moni Xalça Yuma Mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və Sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Azərbaycanın ən musiqili məkanı Qəbələdə. Heydər Əliyev Kongres Mərkəzi xalq artisti Ənvər Sadıqovun Təəssürat adlı solo konsertini təqdim edir. Azərbaycan və dünya musiqisi inciləri, xalq havaları, bəstəkar musiqisi, yalnız və yalnız instrumental ifada. Avqustun 19-u saat 19:19-da 19 kompozisiya Qəbələdə Heydər Əliyev Kongres Mərkəzində. Biletləri Bakı və Qəbələdə Qafqaz otellərindən əldə edə bilərsiniz. İnformasiya dəstəyi ARB televiziyası. Sözünə əmin olanların, sözünün dəyərini bilənlərin,
və sözün üstündə durmağı bacaranların nəzərinə. Söz müsabiqəsində iştirak edib, qalib olun. Teleməkanı lərzəyə salacaq. Xalqın şairi adlı yeni möhtəşəm telelayihə. Yarışmanın baş mükafatı təbiət qoynunda tikilmiş evdə sizin olsun. Gəlin bir yerdə Brint markalı şair sözünün qiymətini qaldırmağa çalışaq. Sözün varsa, müsabiqədə iştirak et. Əlaqə nömrəsi 050-276-1139. Afət, şəhər, məhvəş, pərivəş, ki bədkər qələt kər, şüvər kər, həmin را در بدر kər خود çox خونی جگر kər پریوش که بد kər qələt kər, şüvər kər. Deməli, reklamın öncə sualını verdim, vaxtında çatmadı cavablandırmağa. Qalxana bənzər vəznin əməliyyatından sonra onun ya total, ya da hissəvi çıxarılması, ya da əməliyyatlar cinsi prosesə təsir eləyirmi? Kişi də qadında da fərq etməz. Ну, как мы отметили? Как мы отметили, да, ну, эндокринная система в организме ещё яичники, которые который вызывает бесплодие у женщин, и в мужчине это яички ну, для мужчин, которые это тоже эндокринная система, и при заболевании щитовидной железы, в основном при недостаточности щитовидной железы, функции недостаточной щитовидной железы вызывает их недостаточность. Вот недостаточность функции яичников как в мужской, так и в женской стороне. При вот, недостаточности яичника всегда есть эстрогены, которые недостаточность эстрогена вызывает всегда вот, бесплодие. Ага, то есть это связано, можно сказать, да, не связано? Это связано напрямую, связано вот, на функции щитовидной железы, вызывает при этом вот, опухание, при вот, оволосении недостаточность щитовидной железы, и при недостаточности щитовидной железы вызывается напрямую недостаточность яичников, и очень часто эти больные вот, этим больным есть такое заболевание, как вот, инсулинорезистентная форма поликистоза. Ага, понятно. Которая часто вот оволосение идет вот этих женщин. А, demeli, qalxana bənzər vəzdə olan problemlər birbaşa olaraq sonsuzluq və cinsi problemlərin olmasına da səbəbkar ola bilər. Burada məsəl üçün tüklənmə və yaxud da ki, digər cinsi problemlər yarana bilər. Yəni ki, həkim sadaladı. Məsəl üçün hormonal problemlər daha çox. Yeah. Bəli, olur. Bu arada, üzr istəyirəm, ünvanlarını vurgulamaq istəyirəm. Doktorlarımız Gürcüstandan studiyamızda qonaqdırlar. Medisi klinikasının mütəxəssisləri, hal-hazırda professor, baş və boyun cərrahı, onkolog tibb elmləri doktoru Levan Ramişbeyli studiyamızın qonağıdır və bayaq da danışırdı. Məsləhətlərini dinlədiniz, xüsusilə də sonsuzluqla bağlı. Koba Burnadze endokrinoloq və endomedisi klinikasının baş direktoru studiyamızdadır və ünvanları Gürcüstan Tiflis şəhərində yerləşir. Sinandali 9 və eyni zamanda Arakaşvili 2 ünvanlarında yerləşir klinika. Rahatlıqla gedib tapa bilərsiniz. Gürcüstanın aparıcı klinikalarından olan MMDSİ 5 şəkər həkim heyəti ilə xəstəliklərin sağalmasına İnsanlar
Onlar MDS klinikasında da olarkən çox yüksək belədiyə xidmət və eyni zamanda gülərüz personalla belədiyə qarşılaşacaqlar. Eyni zamanda ən son texnologiyalar bu klinikada var və onlara imkan verir ki, düzgün diaqnozlar qoyulsun həmin klinikada, eyni zamanda düzgün müalicələr aparılsın. Hər kəs çox yaxşı bilir ki, diaqnozun qoyulması çox önəmlidir və belədiyə MDS klinikasında bunu siz problemsiz keçəcəksiniz. Diaqnozların qoyulması geri gəlmişkən biz ardıcıl olaraq təqdim eləyirik və yenə də təqdim eləyəcəyik. Çox belə deyə gülərüz personalı var klinikanın, çox maraqlıdır. Hətta bir çox doktorları var ki, Azərbaycanlı pasiyentləri qəbul elədiklərindən, onlarla çox ünsiyyətli olduqlarından, hətta artıq belə deyə Azərbaycan dilini də nisbətən öyrəniblər və çox vacib olan pasiyentlərlə ünsiyyət qurmaq üçün lazım olan sözləri artıq özləri öyrəniblər. Bizim İsmail dayının sualı var idi, bayaq qeyd elədiniz. Buyurun, sualınızı verin. Aha. Birinci növbədə bizə yaxın olan xalqın, dost olan xalqın həkimlərini salamlayıram. Təşəkkür edirik, qısa kəsək salamlayıram. Bilmək istəyirəm ki, bizdə ata-babalarımız deyir ki, buğda çəpəyinin, buğda çəpəyi bilirsiniz da, çayı şəkər üçün xeyirlidir. Nar qabığının çayı şəkər üçün xeyirlidir. Soğan qabığının suyu şəkər üçün xeyirlidir. Sizin fikriniz necədir? Çox maraqlıdır ki, heç birisinin özü yox qabığı. Buyurun, buyurun. Ну, диабет в нашей стране, и я думаю, что и в Азербайджане очень распространено. Где-то у нас считается в Грузии по процентному числу где-то около 10-12%. А в азербайджанской, статистика азербайджанская я точно не знаю, но я думаю, что не так отличается от грузинской. Но сам наше обычае, вот, все это зависит, настроено на сладкое, и когда хорошо покушаем, нельзя потом добавлять сладкое. Да. А мы всегда здесь, это наше обычае, всегда или пахлаву, или что-то там добавляется. Это, и я вам советую, что пахлаву и вот такое сладкое после хорошего кушания не добавляется. Deməli ki, şəkərli diabet problemi həm Gürcüstanda artıq 10-12% əhaliyə belə deyək ki, belə əziyyət çəkir 10-12%. Yəni eyni coğrafiyada yox, Azərbaycanda da əziyyət çəkən insanların sayı çoxdur. Və buna da səbəb odur ki, biz çoxlu sayda şirniyyatlar qəbul edirik və şirin əzaqlar yeyirik və buna görə də bizdə həmin xəstələrin yaranma ehtimalı daha çox olur. Amma soğan qabığı ilə, nar qabığı ilə ya da nə bilim, buğda kəpəyi, nə bilim, nəyi ilə belə şeylərdən çarə axtarmaq doğrudurmu? Şərsiz. Şərsiz. Но yani, İsmail dayı deyir ki, doktorlar belə eləmirlər. Hə, deyir ki, biz doktorlar belə eləmirik. Dayı, siz baxın da. İnsan bu gündəlik həyatımızda istifadə olunur. Yəni, məsələn, bütün ərzaqlarda o var, yəni, siz sadaladıqlarınız. Yəni, bu o demək deyir ki, o... Üzür istəyirəm, yəni, insan inansa və ürəkdən inansa ki, mən bu markeri əlimdə tutacam və bu mənim qalxına bənzər vəzmə təsir eləyəcək. Psixoloji olaraq bu ona təsir eləyər. Yəni, bunu çoxlu mütəxəssislər qeyd edirlər, çoxlu mütəxəssislər vurğuluyurlar. Bax, bu cür üsulların da bəzən təsir qüvvəsi məhz bu məntiqlə, belə deyək, məntiqə əsaslanır. Amma, это самообман, когда... Хәстəklərə başqa şəhərə təksir edir. Ты думаешь, что пшеницу тебе вредит, а сладкое не вредит. Кушать очень много торт, сладкое, а пшеницу не кушать. Siz belə də düşünə bilərsiniz ki, mən şirniyyat deyirsəm, şəkər xəstəliyindən qurtulacaq, amma buğdanın dəmlənməsini misal üçün içsəm, o məndə şəkər yaradacaq. Yəni, hər şey psixologiya ilə də bir mənə olaraq asılıdır. İnam, insanın inamı, hər şey inamdan yanaşması, hər şey. Və ünvanlarını bir də vurğulayaq, çünki yavaş-yavaş doktorlarımızın, belə deyək, efirimizdə söhbəti və müzakirəsi yekunlaşır. Gürcüstanda, Tiflis şəhərində Sinandali 9 və Arakaşvili 2 ünvanlarında yerləşir. Klinika MDS klinikasına gedir söhbət və bugün bizim studiyamızda həmin klinikanın 2, belə deyək, ən vacib mütəxəssisi qonağımız idi. Həm endokrinolog, həm eyni zamanda professor, cərrah, doktorlar studiyamızda idi və tamaşaçılarımıza mümkün
qədər çalışdıq ki, məlumat verək və bu xəstəxananın daha bir üstünlüyü var ki, onu da vurğulayım. Laboratoriyanın olması, üstün laboratoriyanın olması çox önəmlidir və bura müraciət edən insanlar əgər hansısa bir doktorun yanında belə deyək, müayinədən keçirlərsə, düşüb laboratoriyanı axtarmağa, tibb bacılarını axtarmağa qətiyyən ehtiyac yoxdur. Elə oturduğunuz yerdə, klinikanın hansı mərtəbəsindəsiz fərqi yoxdur. Sizin qanınız götürülür, nümunələr götürülür və onlar xəstəxana daxili xüsusi kapsullar vasitəsilə birbaşa laboratoriyaya ötürülür və orada demək olar ki, siz tibb bacılarının heç üzünü də görmürsünüz. Onlar xüsusi təyinatlı olan o qanları müayinələrdən keçirirlər və yenidən cavabı göndərirlər doktorlara və belə deyə maksimum klinika çalışır ki, öz müştərilərlə, öz pasiyentləri ilə daha rahat işləsin, onları daha çox razı salsın və əminik ki, də siz bunu MDC klinikasında tamlığı ilə görə biləcəksiniz. Doktor. Əgər doktorlarımızın da əlavəsi varsa, buyura bilərlər. Vaxtımız hekimlaşdırmaya başlayacağız. Əlavə etmək istədiyiniz varmı? Я добавлю, что вот вы отметили хорошо, что у нас хорошая, вы сами видели, что у нас лабораторное качество это очень на высоком уровне, у нас европейские стандарты, у нас есть оборудование, автоматическое оборудование, анализаторы, это Siemens-ская фирма, и для особенно эндокринологических болезней очень нужно высокочувствительные, очень высокотехнологические оборудования. Вот эти оборудования у нас есть, и наши врачи работают в комфорте, и наши пациенты тоже. Ставим у нас диагнозы под этих анализов, и регулируются все эти лекарства под этим анализом. И у нас очень... Приезжайте у нас, доверите нашему клинику. Очень многие приезжают из Баку, из ваших регионов, соседних регионов. И у нас долгая история. Вот наши отношения вот, с нашими клиниками. Я еще... Klinikada olan yüksək texnologiyalar sayəsində belə deyək, istənilən analiz, yəni Qafqazda yeganə klinikadır ki, onun çox belə deyək, laboratoriyası var ki, orada bütün ən son texnologiyalar yer alıb, analizatorlar var ki, qısa müddət zamanında bütün hər şeyi tam aydınlıqda və tam dəqiqliyi ilə göstərə bilər ki, sırf hansı xəstəlikdən əziyyət çəkib və analizlərin nəticəsi 100%-lik hər şeyə qarantiya verir. Və laboratoriya barəsində bunu da vurğulayaq, ISO sertifikatlı laboratoriya, biz orada olanda belə deyək, həmin sertifikatı təqdim eləmişdi, doktorlarımız çəkmişik, tamaşaçılarımıza da göstərəcəyik. Və həkim də deyir ki, həmin müayinələrdən keçmək istəyirsinizsə, mütləq şəkildə klinikaya yaxınlaşa bilərsiniz və sizə bütün xidmətlər ən yüksək səviyyədə göstəriləcək. Mən təşəkkür edirəm sizə və interaktivdə sualınız var idi, onun cavabını sizdən öyrənmək istəyirəm ki, antibiotiklər xərçəng yaradarmı? Buna endokrinologlar nə cavab verirlər? Что вы можете сказать о антибиотиках в плане возможности образования рака в нашем организме, как вы думаете? Яратмас. Нет. Доуру габлу яратмас. Он дает другие побочные действия. Вот и гальфасадлар верит. Но об образовании рака... Ама харчанге яранмасына о эребилмаз. Айдынды. Bizim faizler necədir? Bizə cəmaat necə düşünür? 47% bəlliyə düşünür. 18% insan isə düşünür ki, xeyr. Qalanlar isə neytral yanaşırlar sualımıza. Təşəkkür edirik sizə suallarınızda iştirak etdiyiniz üçün interaktivlik. Кроме эндокринологии, у нас существует еще Есть у нас много сервисов, и я хочу выделить еще один сервис. Это заболевание печени. И мы вот только что позавчера сделали первую операцию, это за Кавказе. Это было лапароскопическим путем, удалили в печень, первичную опухоль печени. Ага. Deməli, dünən Gürcüstanda, MMDC klinikasında, Gürcüstanda ilk dəfə olaraq laparoskopik üsulla qara ciyərin daxilində olan, belə deyək ki, orada bət, törəməni zərərsizləşdiriblər, qan axmasız. Və məncə bunu qapalı əməliyyatdan söhbət gedir. Bəli, laparoskopik və bunu da məncə alqışlamağa dəyər, çünki o Gürcüstanda ilk dəfə olur. Uğurlar arzulayırıq sizə. И на второй день пациент уже домой уходит. Да, и ikinci gün artıq pasiyent evə yollanır. Uğurlar, uğurlar. Təşəkkür edirik. Təşəkkür edirik. Təşəkkür edirik. Təşəkkür edirik. Çox sağ olun, buyurun. Minnətdarıq. Görüşərik. Yola salaq.
bayaq sizin bir sualınız var idi. Mövzudan kənar oldu. Belə məsələlərdə beynəlxalq aləmin hansısa bir məsələdə duyarlılıq göstərməsi önəmli şərtdir. Gürcüstan Azərbaycanın haqq səsinin yanındadır hər zaman və təşəkkürümüzü bildiririk biz olaraq. Amma düşünürəm ki, bu müzakirəsinin yeri deyildi bugün. Ona görə də üzrlü hesab edəyim. Bəli, eksperiment masamızın üzərində çipslər, eyni zamanda belə deyək, körlanmış tavalar, eyni zamanda duru yağlarla bağlı məlumatımız var idi. Bunu da sizə sonda çatdıraq. Onlarla istifadədə çox ehtiyatlı olun. Duru yağlar alarkən güvəndiyiniz belə deyək, firmalara üstünlük verin. Bu cür tavaları mətbəxinizdə saxlamayın. Gələcəkdə xərçəngin belə deyək, yaratdığı əsas önəmli məsələlərdəndir və çipslər. Çalışın mümkün qədər bu qidalardan və bu